Beşinci yerdə manatla heç yola getməyən Milli Bankın sədri Elman Rüstəmovdur. 2015-ci il devalvasiyalarından sonra kredit batalığında çabalayan əhalidən fərqli olaraq bu qərarı imza atan Milli Bank rəhbəri Elman Rüstəmovun ailə üzvlərinin sərvətləri birdən-birə bir neçə dəfə artıb. O cümlədən Elman Rüstəmovun qızı Günel Rüstəmovanın və onun əri Cümə Əhmədzadənin sərvətində fantastik artım baş verir. Qeyd edim ki, Cümə Əhmədzadə Azərbaycan Respublikası Melorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin sədri Əhməd Əhmədzadənin oğludur. Günel Rüstəmova və Cuma Əhmədzadə uzun müddətdir ki, Londonda yaşayırlar və Avropada korrupsiyadan qaynaqlanan böyük sərvətlərə, şirkətlərə sahibdirlər. Onların Britaniyada sahib olduqları Günel Limited şirkəti 2005-ci il 28 apreldə Londonda qeydiyyatdan keçib. 2010-cu ilin 26 oktyabr tarixinə qədər Yosma LTD adı ilə fəaliyyət göstərən şirkət 2006-cı ilin avqustunun 20-də Elman Rüstəmovun qızının adına rəsmiləşdirilib. 2010-cu ildən bəri Günel Limited adı ilə fəaliyyətdədir. Şirkətin maliyyə sənədlərinə görə 2008-ci ildə onun sərvəti heç 10.000 funt sterling olmayıb. 2014-cü ildə şirkətin mal varlığı 1.102.789 funt sterling olub. Yəni 2013-cü ilə nisbətdə azalma baş verib. Lakin devalvasiya ilinin maliyyə hesabatlarına görə bu məbləğ 2 dəfə artaraq 2.232.787, sonrakı illərdə isə hər il 1 milyon funt sterlingdən bir qədər çox artaraq 2017-ci ildə 4.394.541 funt sterlingə çatıb. Devalvasiya ilində Günel Rüstəmova və Cuma Əhmədzadə cütlüyü Londonun ən bağlı ünvanlarından biri sayılan Princess Gate 69-70 ünvanında mənzil alıblar. Bu ünvanda 3 otaqlı mənzilin qiyməti 3,5 milyon funt sterlingdən yaxud 4,5 milyon dollardan başlayır. Mənzilin orderinə görə onu Londonda yerləşən Seda Zirek Design şirkətindən alıblar. Günel Limited-dən başqa Cuma Əhmədzadənin Globally LTD şirkəti də olub. Bu şirkət 2012-ci ilin dekabrın 8-dən 2014-cü ilin 25 martına qədər fəaliyyət göstərib. Alp şirkəti 2007-ci ilin avqustunda Budojevicə Regional Ədliyyə İdarəsində qeydiyyatdan keçib. Şirkətin işlərinin icrası Çexiya vətəndaşı Yuri Mirashnichenkoya həvalə edilib. Şirkətin təsisçiləri Elman Rüstəmovun qızı və kürəkənidir. Şirkətin idarə olunması Elçin Kazımova həvalə edilir. O, Əhmədzadənin razılığı ilə şirkəti təmsil edir və qərarlar verir. 2013-cü ilin sonlarında Əhməd Əhmədzadənin oğlu və Elman Rüstəmovun qızı Çexiyada otel almaq qərarına gəlirlər. Onlar Çexiyanın Lipno Gölü sahilini seçirlər və 2014-cü ilin mayın 11-də Cümə Əhmədzadə Çexiyanın Müdafiə Nazirliyi ilə bu ölkənin hərbi qüvvələrinə aid binanı almaq barədə müqavilə bağlayır. Müqaviləni Çexiya Müdafiə Nazirliyi adından cənab Haydukim imzalayır. Müqaviləyə görə Çexiya Müdafiə Nazirliyi Lipno Gölü sahilindəki istifadəyə yararsız binanı Cuma Əhmədzadəyə satır. Cuma Əhmədzadənin Lipno ilə bağlı layihəsi 150 milyon kron və ya təxminən 7 milyon dollar təşkil edir. Lipnoda otel açmaq ideyası Əhmədzadənin dostu Elçin Kazımovdan gəlir. Əhmədzadənin İngiltərədəki oteli barədə dəqiq məlumat əldə edə bilməsək də, onun mütəmadi olaraq Londondakı bahalı otel Midə tez-tez göründüyü burada Britaniyanın zənginləri üçün ziyafət təşkil etdiyi bəllidir. Çox ehtimal ki, bu otel də Əhmədzadəyə aiddir, yaxud onun ortaqlarındandır. Otel Mi Londonda bir nəfərlik gecələmə 300 funt sterlingdən başlayır. Bəs bu Elçin Kazımov kimdir? O, 10 ildən bəridir ki, Çexiyada yaşayır, vaxtilə Milli Bankda Elman Rüstəmovun yanında çalışıb. Hazırda Milli Bank rəhbərinin ən etibarlı adamlarından biri kimi kürəkənin Çexiyadakı biznes şəbəkəsini idarə edir. Maraqlıdır ki, Kazımov həm də vaxtilə keçmiş beynəlxalq bank rəhbəri Cahangir Hacıyevin yaxın adamı olmuş Rüfət İmamverdiyevlə şərik şirkətlər də qurub. Elman Rüstəmovun kürəkənin Elçin Kazımovun adına Çexiyada qeydiyyatdan keçirdiyi Budweis Trading şirkətinin şəriki də Rüfət İmamverdiyev olub. Şirkət 2009-cu ilin oktyabrın 1-də qeydiyyatdan keçib və Əhməd Əhmədzadənin oğluna məxsus ünvanda yerləşir. Rüfət İmamverdiyev vaxtilə Beynəlxalq Bankın London ofisinin rəhbəri olub. Cahangir Hacıyevin onun adına şəxsi kart açaraq bankdan 1 milyon funt sterling pul köçürdüyü və həmin pulları xərclədiyi, borcların İmamverdiyevin üzərində qaldığı, bu səbəbdən onun intihar etdiyi deyilir. İmamverdiyev keçmiş Beynəlxalq Bank rəhbərinin Londondakı biznesini, o cümlədən Cahangir Hacıyevin arvadı Zamirə Hacıyevanın və onun qızının 2008-ci ildə Çexiyada təsis etdikləri Leko şirkətini idarə edib. Maraqlıdır ki, Hacıyevlərin Çexiyadakı şirkətinin icraçı direktoru vəzifəsini icra edən şəxs Əhməd
Əlizadənin şirkətlərində rəhbər vəzifə tutan Yuri Mirashnichenkonun həyat yoldaşı Viktoriya Mirashnichenko olub və bu şirkət də 2012-ci ildən Əhmədzadəyə məxsus ünvanda fəaliyyət göstərir. Ən çarpıcı faktlardan biri isə Rüfət İmamverdiyevdən sonra Elman Rüstəmovun kürəkəninin beynəlxalq tədbirlərdə Beynəlxalq Bankın London ofisinin rəhbəri kimi təmsil olunmasıdır. Məsələn, 2016-cı ilin 11-12 may tarixlərində Londonda Avropa Yenidən Qurma və İnkişaf Bankının illik toplantısı və biznes forumunda Cümə Əhmədzadə Beynəlxalq Bankın London ofisinin rəhbəri kimi təmsil olunub. Elçin Kazımovun iştirakı ilə qurulan daha bir şirkət Mayor Resources LTD şirkəti 2008-ci ildə 400 min kron nizamnamə kapitalı ilə qeydiyyatdan keçirilib. Elçin Kazımovun adına rəsmiləşdirilən şirkətlərdən daha biri East Trade Company ötən il mayın 3-də Çexiyada qeydiyyatdan keçib. Əhmədzadənin bu dəfə də maraqlı şəriki var. Yeni şirkətin ortağı bu günlərdə geri çağırılan Azərbaycanın Çexiyadakı səfiri Fərid Şəfiyevin xanımı Ülkəri Şəfiyevadır. Arada əlinizi nəfsinizin cibindən çıxarıb, haqqında unutduğunuz vicdanınızın üzərinə qoyun. Kiminsə bədbəxtliyinin üstündə öz xoşbəxtliyinizi qurmaqla çox uzağa gedə bilməzsiniz. Günün birində yığdığınız o qırqızılın, pul paranın içində boğulsanız və ya sizi bu xalq onun içində boğsa, heyrətlənib Allahı köməyə çağırmayın. Çünki siz Allahsızlıq edib xalqdan uğurlayanda Tanrı yadınıza düşmürdü. Bir nəfər mollaya sual verir ki, tabutun qabağında gedim yoxsa arxasında? Deyir, harasında gedirsən, get, təki içində getmə. Xalqın pulunu darmadağın edib, onun haqqını yeyərək, bahalı-bahalı avtolarda gəzənlər bir şeyi başa düşmürlər ki, onlar da, sən də, mən də, elə bu dəqiqə məni çəkən, bax, bu operator qardaşımız da sonda adi taxtadan hazırlanmış tabutda gedəcək o dünyaya. Sadəcə kimsə rəhmət aparacaq, kimsə lənət. Lənət yox, rəhmət qazanmaq arzusu ilə özünüzə və ara bir güzgüdə gözünüzə yaxşı baxın. Mənim əziz qardaşlarım. Siz də bizə arxa durmasaz, bəs onda biz kimə ümid bağlayaq? Bizim daha kimimiz var ki? Əlbəttə, biz istəmirik ki, kimsə gəlib bizim əvəzimizə işləsin, müharibə eləsin. Yox, əlbəttə yox. Biz çox yaxşı başa düşürük ki, özümüz heç nə eləməyib, ağzımızı göyə açıb, yalnız Allahın və dostların köməyini gözləsək, gülməli olar. Bu barədə bizim Şəkidə bir lətifə də var. Ha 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 ha